Reala baxırsınız, saat 13:37 dəqiqəni göstərir və bu andan etibarən Azərbaycana bahar fəsli daxil olur. Biz isə bahar fəslini ilk olaraq Şəhidlər Xiyabanında qarşılamağa qərar verdik və bu anları istədik sizinlə bölüşək. Hansı ki, baharın gəlişi də elə məhz Şəhidlər Xiyabanından hiss olunur və baharın o xoş nəfəsi, xoş ətri bu qəhrəmanların məzarlarının yanından ötərək düz bütün ölkəyə yayılır. Azərbaycanın hər bir bölgəsində bu anlar təbii ki, baharın gəlişi Şəhidlər Xiyabanında xüsusilə qeyd olunur. Bugün Şəhidlər Xiyabanına onların yaxınları ilə yanaşı, həmçinin bütün vətəndaşlarımız gəlir və hazırda da görürsünüz ki, burada möhtəşəm bir izdiham deməyə, yəni şəhidlərin yaxınları ilə bərabər sadə, adi vətəndaşlarımız da onların məzarlarını ziyarət edirlər. Çünki baharın nəfəsi ən birinci buradan hiss olunur. Onlar Azərbaycanın bütövlüyü uğrunda canlarından keçdilər. Həmçinin Azərbaycanın bugün bütöv olması üçün, Azərbaycanın torpaqlarının 100% təmin olunması üçün onlar bugünü bizə yaşatdılar. Baharın gəlişi, bu havanın gözəlləşməsi, həmçinin ətrini duymağımız, azad olunmuş torpaqlarımızda dərdiyimiz bir çiçək belə onları bizə xatırladır. Çünki bu onların əsəridir. Müzəffər Ali Başkomandanımızın və qürurlu, qüdrətli ordumuzun sayəsində ilk Novruzumuzdur ki, biz məhz bütöv şəkildə keçiririk. Torpaqlarımızı işğaldan azad etmişik və bu bayramı ilk Novruzumuzdur ki, biz bütöv olaraq qeyd edirik və bayramın ən böyük tonqalını elə qüdrətli Azərbaycan ordusu qaladı, hansı ki, bugün onun istisinə isinirik. Belə də davam edəcək.